Bakıda qadınlara hədə qorxu gələrək pul tələb etməkdə təqsirləndirilən bloger Cəmil Quliyevi hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Quliyev Cinayət Məcəlləsinin hədə qorxu ilə tələb etmə maddəsinin 3 bəndi üzrə təqsirli bilinib. Qeyd olunub ki, Cəmil Quliyev sosial şəbəkə və digər vasitələrlə tanış olduğu, eyni zamanda pul qarşılığında onunla münasibətdə olan qadınları şantaj edib. O, həmin qadınlarla görüşərək münasibətdə olub, həmçinin digər yollarla etdiyi görüntüləri paylaşmaq, onları rüsvay etmək adı ilə hədə qorxu gələrək pul tələb edib. Bu yolla o zərər çəkmiş şəxslərin birindən 6800, digərindən 2400 manat alıb. Zərər çəkmiş qadınlardan biri model kimi çalışan şəxs olub. Məhkəmənin 14 oktyabr tarixli hökmü ilə Cəmil Quliyevə 6 il həbs cəzası verilib. Qeyd edək ki, Quliyev Instagram və TikTok sosial şəbəkə səhifələrində Jam Quliyev adlı şəxsi hesabla tanınıb. O, qeyd edilən cinayətdən əvvəl narkotik vasitədən istifadəyə görə 2 aylıq həbsdə olunub.